Salam əleyküm, hamınızı xoş gördük. Mən Sadıqov Qafar Əsgəroğlu. İlk növbədə Xural TV-nin rəhbəri Əvəz müəllimi salamlayıram və onun aparıcılarını və Xural TV-nin dinləyicilərini salamlayıram. Mən 1989-cu ildə Bakı Dəmir Yol Texnikumunu bitirdikdən sonra Bakı Lokomotiv Deposuna təyinatla işə girmişəm. Yəni 30-32 il mənim iş stajım var. Onun 20 ilini fasiləsiz olaraq Bakı Yalama, Bakı Şirvan istiqamətində elektrik qatarında maşinist vəzifəsində işləmişəm. Yəni bu 30 il iş stajımın olduğuna baxmayaraq mən ancaq əmək haqqı ilə dolanmışam. Həmkarlar komitəsinin sədri eləcə də dəmir yolundan heç bir mükafat, yəni ki, belə mükafat nəsə heç birlərlə mükafatlandırmıyor. Ancaq öz əmək haqqından dolanmışam. Son zamanlar 2015-ci ildə, yəni 2015-ci ilə qədər bizim Bakı Lokomotiv Deposu Lokomotiv Birliyinə daxil idi. 15-ci ildən bugünə kimi bizim deponu Sərnişin Daşımalar Departamentinin tərkibinə verdilər. Sərnişin Departamentinin rəisi də Elyar Muradovdur. Yəni 15-ci ildən bu yana Elyar Muradov biz lokomotiv maşinistləri dolandırmadı. Yəni ki, bizə qarşı pis rəftar elədi, haqsızlıq elədi, şikayətlərimizi qəbul eləmədi. Yəni bizim konkret demək odur ki, bizi adam yerində qoymadı. Bir gün də olsun gəlib depoda maşinistlərin, çilingərlərin vəziyyəti ilə maraqlanmadı ki, aldığınız əmək haqqı ilə nə cür dolanırsınız. Yəni bu bir çox haqsızlıqsa olduğuna görə bizdə dəyişikliklər oldu. Rəhbər işləri dəyişildi. Orada depo Bakı Lokomotiv Deposuna Rəşad Qaziyevi təyin elədilər. Cavan adamdır, təcrübəsiz bir adamdır, maşinistlərin iş prinsipini bilməyən bir adamdır və eləcə də istismar üzrə rəis müavini İlham Hüseynovu təyin elədilər. Yəni İlham Hüseynov istismar üzrə rəis müavini təyin edərkən onun ixtisasına uyğun iş dövrüdür. Çünki maşinistlərin iş prinsipini bilməyən bir adam idi. Mən və bir neçə maşinistlər, təcrübəli çox bildi maşinistləri bəzi şeyləri gedirdik. İlham Hüseynova deyirdik ki, yəni ki, iş belə olmalıdır, yəni ki, biz belə görmüşük işi, yəni əvvəl belə işləmişik, qanun qayda belə olmalıdır. Bizim sözümüzdə məhəl qoymayıb, başlayıb cürbəcür haqsızlıqlarla məşğul olmağa. Bir-iki dənə də təlimatçı maşını təlimatçı maşını seçmişdi və o təlimatçı maşinistlərlə biz maşinistləri yola vermədi. Yola verməmənin səbəbi odur ki, ayrı seçicilik yaratdılar. Yəni ki maşinistlərin aylıq iş saatını düzgün vermədilər. Birinə normal saatı vermədilər, birinə normadan dəfələrlə artıq verdilər. Sonra aylıq əmək haqqını düzgün bölüşdürmədilər. Bəzi maşinistlərə akratını 550 manat verirdi və iş saatında 3 manat 40 qəpikdən hesablayırdı. Bəzi maşinistlərin də akratını 366 manat eləmişdi və saatında 2 manat 49 qəpik verirdi. Yəni bu haqda mən şikayət elədim. Köhnə bir işçi kimi deməli şikayət elədim, yəni əmək haqqı ilə əlaqədar, normal saatla əlaqədar, geyim forması ilə əlaqədar, sonra kadr seçimini düzgün bölüşdürməməsi ilə əlaqədar. Bir də çörək pulumuzu kəsdiyinə görə mən 21-12-ci ay 20-ci ildə Azərbaycan Dəmir Yolları Qapalar Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanova ərizə ilə rəsmi qaydada müraciət elədim. O müraciətdən sonra mənlə başladılar prinsip qərəzliyi aparmağa və 31 dekabrda Şirvandan
67 nolu sayılı qatarla, elektrik qatarla Şirvandan Bakıya gələrsən, üstümə 5 dənə atdılar ki, güya mən Keçilə platformasından yola düşərsən, lokomotiv şərabeycisinin ağışıqında sürət 40 olduğu halda, 40 kilometr olduğu halda mən güya sürət həddini 20 kilometrdən aşaraq 60-62 kilometr yəni ki, artıq sürətlə hərəkət eləmişəm. Bu, böhtan idi. Yəni, üstündən bir ay keçəndən sonra, yəni ki, bir var ki, 10 gün keçsin, bir həftədən keçsin, maşınsı çalsın və əgər bir nöqsanı varsa, yəni o 5-10 günün içərisində o maşinistin əgər nöqsanı varsa araşdırılır, sübut olunur. Sonra o maşinisti töhmət verilə bilər, xəbərdarlıq edilə bilər, şiddətli töhmət verilə bilər. Əgər bunlar varsa, axırıncı vəzifəsini dəyişdirə bilərlər. Üstündən bir ay keçib. Nə fikirləşiblərsə, yəni ki, məndən köməkçi maşinist də olub, Əliyev Mirəziz də örgədiblər mənə qarşı izahat alıblar. Yəni mənə qarşı, özlərinin xeyrinə mənə qarşı izahat alıblar ki, sənə heç nə eləməyəcək, sənə vəzifədən çıxarmayacaq. Ayın 28-ci yanvar 2021-ci ildə məni çağırdılar rəisin otağına. Orada olmuşdu istismar üzrə rəis mani İlham Hüseynov, təlimatçılar olmuşdu Əlibəli İbrahim, bir də ki İsmailov Kamil. Bu həmən müşah... Vəziyyət odur ki, yəni 28-ci yanvar 21-ci ildən məni qeyri-qanuni böhtandan şərlədilər, maşinist vəzifəsindən çıxartdılar, köməkçi maşinisti də heç nə eləmədilər. Yəni o... İstəyim odur ki, yəni bu haqsızlığı aradan qaldırılsın, həmin mənə kim ki böhtən atıbsa, o adamlar araşdırılsın və o adamlar cəzalandırılsın. Bu barədə dəfələrlə mən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanova, elənçi də ombudsmana, Nazirlər Kabinetinə, Azərbaycan Həmkarlar İttifaqı Federasiyasına, dövlət başçısına dəfələrlə, bir də ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə dəfələrlə mən müraciət eləmişəm, ancaq müraciətin nəticəsi olmuyor. Yəni ki, bu minvalla mən ailədə 4 nəfərəm, 2 az yaşlı uşağım var. Yəni ki, bir ildən çoxdur, mən 300-320 manat əmək haqqı ilə ailəmi dolandıra bilməmişəm. Gedib banklardan borç pul götürüb, bankların pulu ilə başlamışam ailəmi dolandırmağa. Yəni çətinliyim çoxdur. Son zamanlarda Nərimanovda dövlət başçının vətəndaşın müraciətlə qəbuluna getmişəm. Orada da fikrimi demişəm, onların da xəbərləri var. Yəni ki, orada görürlər, mənə ərizələrimi görür, kompüterə asılı ərizələrimi hamısı çıxır ortaya. Və təzəndən deyirlər ki, təzəndən dövlət başçısına və birinci vitse-prezident Mehriban xanıma müraciət elə. Yenə mən müraciətimi eləmişəm və sonra da məhkəməyə də müraciət elədim, iddia ərizəsi verdim Nərimanov rayon məhkəməsinə. Nərimanov rayon məhkəməsi mənim iddiamı rədd elədi, iddia ki, mən iddianın vaxtını keçirmişəm. Yəni, mən iddianın vaxtını heç vaxt keçirməmişəm. Həmən mən o Nəsimi rayon məhkəmənin qərarından apellyasiya şikayəti vermişəm. İndi apellyasiyanın məhkəməsinin vaxtını gözləyirəm. Mən hal-hazırda apellyasiya məhkəməsindən ədalətli qərar gözləyirəm. Son mənim ümidim apellyasiya məhkəməsinin qərarıdır.